Uzun fasilədən sonra Gənclər və İdman Nazirliyinin və Şamaxı rayon icra hakimiyyətinin dəstəyi ilə Şamaxıda yenidən futbol komandası yaradılıb. AFFA-nın region liqasının 2019-2020-ci il mövsümünün qeydiyyatından keçən komanda mübarizə aparmağa başlayıb. Son illərdə gənclərə verilən böyük əhəmiyyət, böyük önəmin bəs mübariz nümunəsidir ki, gənclər paytaxtı olan Şamaxda futbol yenidən canlandı. Və biz də bir gənc olaraq bu bizi həqiqətən qürurlandırır. Futbol klubları var idi. Regionlarda bildiyimiz kimi azdı. Paytaxtda var, amma regionlarda azdı. Şamaxıda ümumiyyətlə yox idi. Yəni yeni yaradılıb, çox gözəl, çox sevindirici oldu həqiqətən. Yeni yaranan Şamaxı futbol klubu ilk qələbəsini də qazanıb. Şamaxı komandası öz meydanında İmişli komandası ilə yarışıb. Təxminən 1000 nəfərə yaxın azarkeşin tribunadan seyr etdiyi qarşılaşmanı AFFA-nın baş katibi İlxan Məmmədov, Şamaxı rayon icra hakimiyyətinin başçısı Tahir Məmmədov, AFFA İcraiyyə Komitəsinin üzvü, Regional Futbol Federasiyaları İctimai Birliyinin prezidenti İskəndər Cavadov da izləyib. Qarşılaşma 1-0 hesabı ilə Şamaxı komandasının xeyrinə yekunlaşıb. Azərbaycan çempionatının 1-ci liqasında 2 il komanda oynadı. 2 ildən sonra Azərbaycan çempionatının yüksək liqasına vəsiqə aldı. 6 il yüksək liqada mübarizə apardı. Şamaxı öz idman ənənələri ilə Respublikamızda tanınan rayonlardan biridir. Hələ 60-cı illərdə Şamaxının Şirvan Futbol Klubu Respublikamızın ən sayılıb seçilən rayon komandalarından biri olub. Qeyd edək ki, Şamaxıda ilk futbol komandası 1987-ci ildə yaradılıb. Həmin dövrdə inşaatçı Şamaxı adı ilə yaranan klub SSRİ çempionatında 3-cü zonanın 2-ci kiçik liqasında iştirak edərək yüksək nailiyyətlər qazanmağa başlayıb. 1992-ci ildə müstəqillik qazandıqdan sonra və ilk milli çempionatın başlaması ilə klub Azərbaycanın əsas liqasında oynayıb və klubun adı Şirvan Şamaxı olaraq dəyişdirilib. Zaman keçdikcə maddi sıxıntılar çəkən komanda dağılıb. Yeni komandadan isə gözləntilər böyükdür. Şamaxılılar komandanın rayonu Premier Liqada təmsil edəcəyini gözləyirlər. Gülgəz Mustafayeva, Cavanşir Seyfəddinoğlu, Şamaxı.